Salam əziz tələbələr. Mən Bakı Dövlət Rabitə və Nəqliyyat Kollecinin tarix müəlliməsi Quliyeva Səidə. Bu gün sizinlə danışacağımız mövzu Azərbaycan tarixindən Cümhuriyyət dövrü ərəfəsində, yəni müstəqillik ərəfəsində Azərbaycanda ictimai və siyasi vəziyyət mövzusudur. Azərbaycan Xalq Cümhuriyyətinin yaranması ərəfəsində Cənubi Qafqazda vəziyyət heç də ürəkaçan deyildi. Belə ki, vəziyyət olduqca gərgin idi. Buna səbəb isə Rusiyada baş verən hakimiyyət dəyişikliyi idi. Belə ki, 1917-ci ilin fevralında Rusiyada çevriliş baş verir və nəticədə Çar II. Nikolay hakimiyyətdən devrilir və daha sonra qətli yetirilir və Rusiyada müvəqqəti rejim yaradılır. Başda başçılıqlar olmaqla. Və bu müvəqqəti rejim 1917-ci ilin oktyabrın 25-ci ilə davam edir. Və 1917-ci ilin oktyabrında yenidən oktyabr çevrişi baş verir və oktyabr çevrişi ilə Vladimir İliç Lenin hakimiyyətə gəlir və bununla da Rusiyada Rusiya Sovet Federativ Sosialist Respublikasını yaradır. Və 1917-ci ilin fevralından 1917-ci ilin oktyabrına qədər olan bir zamanda Cənubi Qafqaz xalqları arasında da bir sıra belə bir hakimiyyət dəyişiklikləri olur. Belə ki, 1917-ci ilin martın 9-unda xüsusi Cənubi Qafqaz Komitəsinin yaradılması haqqında qərar verilir. Xüsusi Cənubi Qafqaz Komitəsi həmçinin xüsusi Zaqafqaziya Komitəsi də adlandırılır. Və bunun martın 9-unda qərar verilsə də yaradılır 1918-ci ilin 17-ci ilin üzr istəyirəm mart ayının 18-sində tam olaraq fəaliyyətə başlayırlar. Və bu hökumət oktyabr kimi tam şəkildə ölkəyə, belə Cənubi Qafqazı idarə edir. Lakin oktyabr çevrişi nəticəsində hakimiyyətə gələn Vladimir İliç Leninin siyasətini qəbul etməyən xüsusi Cənubi Qafqaz Komitəsi süqut edir, istifa verməyə məcbur qalır. Və onun yerində 1917-ci ilin noyabr ayının 25-də isə yeni bir idarə forması Cənubi Qafqaz Komissarlığı, yəni Zaqafqaziya Komissarlığı da yaradılır. Və Zaqafqaziya Komissarlığı yaradıldıqdan sonra onun görmüş olduğu ilk tədbirlərindən biri Ərzincan barışının imzalanmasıdır. Belə ki, 1917-ci il dekabr ayının 5-də Osmanlı ilə Zaqafqaziya Komissarlığı arasında müqavilə imzalanır. Və həmin bu müqavilədə əsas məsələlərdən biri Rus polklarının tərk silah edilməsi məsələsidir. Lakin bu xəbər həmin dövrdə Bakıda fəaliyyət göstərən Bakı Sovetinə çatır. Çünki 1917-ci ilin 2 noyabrında İstefan Şamiyan tərəfindən Azərbaycanda Bakı Soveti yaradılmışdır. Yəni, Bakı Sovetinin rəhbəri də İstefan Şamiyan təyin olmuşdur. İstefan Şamiyan bu xəbəri eşitdikdən sonra artıq Zaqafqaziya Komissarlığı ilə toquşmalara başlayır və Şəmkir stansiyasında onlar arasında toquşmalar baş verir və bu toquşmalar zamanı Zaqafqaziya Komissarlığı məsələni sabitləşdirə bilmir. Yəni, Cənubi Qafqazda gərgin vəziyyəti aradan qaldıra bilmir və aradan qaldıra bilmədiyinə görə də devrilmək məcburiyyətində qalır və devrilir. Və 1918-ci ilin yanvarında fəaliyyətə demək olaraq dayandırılmış olur və 1918-ci ilin fevral ayının 10-unda isə Zaqafqaziya, başqa sözə deyə, Cənubi Qafqaz Seymi yaradılır. Və Cənubi Qafqaz Seymi yaradılır və Cənubi Qafqaz Seyminin yaradılması ilə Azərbaycan, erməni və gürcü fraksiyaları yenidən bir qurumda birləşirlər. Və burada 3 fraksiya, Azərbaycan, erməni və gürcü fraksiyaları təmsil olunmağa başlayır. Və fraksiya nədir? Fraksiya eyni peşə sahəsinin üzvləridir. Yəni, eyni peşəyə malik olan insanların toplaşdığı qurum fraksiyalandırılırdı. Azərbaycan fraksiyasının rəhbəri Məhəmməd Əmin Rəsulzadə idi. Və biz bu fraksiyada 4 partiya 44 deputatla təmsil olunurduq. Zaqafqaziya Seymi öz fəaliyyətinə başlayır Osmanlı ilə danışıqlara sonra. Yəni, Osmanlı ilə danışıqlara başladıqdan sonra Zaqafqaziya Seymi fəaliyyətə başlayır. Zaqafqaziya Seymi Qafqazda fəaliyyətdə olduğu dövrdə 1918-ci il mart ayının 3-də Rusiya separat sülh imzalayır. Hansı dövlətdə? Almaniya ilə. Çünki həmin dövrlər 2-1-ci Dünya müharibəsinin getdiyi dövr idi. Və həmin dövrdə Rusiya Antanta hərbi blokuna sadiq qalmır, onun belə deyək, tərəfdaşlarını müharibədə tək qoyaraq 3 mart tarixində müharibədən çıxma qərarını verir və mart ayının 3-də 1918-ci ildə
Brest, Litovskda Almaniya və Rusiya arasında müqavilə imzalanır. Və bu müqavilə Rusiya müharibədən çıxır. Lakin Almaniyanın qarşıya qoyduğu bəzi tələbləri qəbul etmək şərti ilə. Hansı tələblər idi? Tələblərdən biri belə idi. 1877-1878-ci illər Rus-Türk müharibəsində Ruslar tərəfindən ələ keçirilən Qaz, Batum və Ərdahan torpaqlarının Osmanlıya geri qaytarılması idi. Və həmin torpaqda yaşayan ermənilərin təsilah edilməsi məsələsi idi. Bu şərtləri Rusiya qəbul etməyə məcbur olur. Lakin Rusiya bunu qəbul edir. Lakin onun ən yaxın tərəfdaşları olan ermənilər buna etirazlarını bildirirlər. Çünki Qars, Batum və Ərdahanın yenidən Osmanlıya qaytarılması ermənilərin Böyük Ermənistan xülyasına son qoymuş olur. Artıq yəni Böyük Ermənistan Qaradənizdən tutmuş Xəzər dənizinə doğru böyük bir Ermənistan yaratmağın belə deyək, ilkin planları suya düşür. Və ermənilər Zəvqaziya Seyminin tərkibində olan ermənilər qətiyyətlə buna etirazlarını bildirirlər. Hətta 1918-ci ilin mart ayının 14-də Osmanlı ilə danışıqlar bəhanəsi ilə Trabzon konferansını çağırırlar. Və Trabzon konferansında Azərbaycan, erməni, gürcü fraksiyaları və Osmanlı dövləti çıxış edir. Lakin Osmanlı Zəvqaziya Seyminin heç bir tələblərini qəbul etmir və haqlı olaraq bildirir ki, siz heç də müstəqil deyilsiniz, siz Rusiyanın tərkib hissəsisiniz. Əgər hər hansı bir masa arxasında eləşib mənlə hər hansı bir məsələni müzakirə etmək istəyirsinizsə, ilk öncə öz müstəqilliyinizi elan etməlisiniz. Və Zəvqaziya Seyminin tərkibində olan erməni və gürcü fraksiyaları bu məsələdən sonra daha da hiddətlənirlər və Osmanlıya müharibə ilə etməyə qərar alırlar. Azərbaycan fraksiyası buna etirazını bildirir və müharibəyə getməyəcəyini bildirir və müharibədə iştirak etmir. Amma gürcü və erməni fraksiyaları 1918-ci ilin aprelində, yəni bir ay sürən Trabzon konferansı nəticəsiz qalır və aprel ayının 13-də erməni gürcü fraksiyası Osmanlıya müharibə ilə edir. Müharibə cəmi 8 gün çəkir. Lakin 8 gün çəkməsinə baxmayaraq, aprel ayının 15-də Osmanlı hərbi qüvvələri erməni və gürcü fraksiyasını Batumda geri otuzdurur. Yəni, məğlubiyyət uğradır. Və 22 iyunə qədər gedən, aprelə qədər gedən proseslərdə Osmanlı daha da uğur əldə edir. Yəni, tamamilə desə, gürcü və erməni fraksiyaları məğlub olur. Və məğlub olduqdan sonra 1918-ci il aprel ayının 22-sində Cənubi Qafqazda xüsusi Cənubi Qafqaz Federativ Respublikasını yaratmaq haqqında qərar qəbul edirlər. Və həmin respublikanın tərkibində Azərbaycan, Ermənistan, ermənilər və gürcülər də daxil olurlar. Və bununla da yeni bir dövr yaranır Cənubi Qafqazda. Lakin bu respublika, yəni Federativ Respublika cəmi 34 gün yaşayır. Bu da Zəvqaziya Seyminin süqutuna qədər olan dövrdür. Zəvqaziya Seymi 1918-ci ilin mayında süqut edir. Və 26, 27 və 28 may tarixlərində Zəvqaziya Seyminin artıq süqut dövrü kimi qiymətləndirilir. 28 may tarixində isə Azərbaycan artıq Zəvqaziya Seymindən, eləcə də Rusiyanın boyunduruğundan çıxaraq yeni bir dövlət, Azərbaycan Xalq Cümhuriyyətini yaradır. Hansı ki, bu cümhuriyyət şərqdə ilk demokratik respublikadır və bu ilk demokratik respublikanı məhz biz Azərbaycanlılar yaratmışıq.